Salam dəyərli izləyicilər, bu gün sizə Xırdalan şəhəri Hava Park yaşayış kompleksində yerləşən 7 mərtəbəli tam yaşayışlı daş binanın ikinci mərtəbəsindən mənzil çəkib təqdim edirəm. Çəkilişə mənzilin yataq otağından başladıq. Mənzilin ümumi sahəsi 84 kvadrat metrdir və 2 otaqdan 3 otağa düzəlmədir. Binada qaz, su, işıq və lift xidməti daimidir. Çəkiliş zamanı mənzildə gördüyünüz bütün əşyalar satış qiymətinə daxildir. Bina infrastruktur cəhətdən zəngin ərazidə yerləşir. Yaxınlıqda məktəb, lisey, xəstəxana, restoranlar, marketlər və digər iaşə obyektləri mövcuddur. Bura mənzilin ikinci yataq otağıdır. Mənzildə 2 balkon var. Sənəd müqavilədir, addan-ada keçmə xərcləri sonda açıqlayacağım qiymətə daxildir. Sizin də Xırdalan ərazisində satmaq və almaq istədiyiniz mənzil varsa, səhifədəki nömrə ilə əlaqə saxlaya bilərsiniz. Son olaraq sanitar qovşağını çəkib sizə təqdim edirəm. Bütün aksesuarlar quraşdırılıb. Start olaraq qiymət 110 min nəzərdə tutulub. Real alıcı ilə danışıqlar aparmaq olar. Təbii ki, mənzilə baxış keçiləndən sonra. Sağ olun, salamat qalın.